vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Hər zaman musiqi deyib, gəlin gürültülü alqışlarla açıq elan eləyək verilişimizi. Möhtəşəmsiz, əzizlərimiz. Bizim vaxtımızı, zamanımızı musiqiyə kökləməyin məqamı gəlib yetişdi, əzizlərimiz. Bugün səslənəcək və eşidəcəyiniz mahnılar tamamilə fərqli və hər kəsin zövqünə uyğun üslubdadır. Çünki söhbət tariximizdən gedir. Tariximizin yaddaşına, onun bir parçasına çevrilmiş əbədi yaşar musiqilərdən bugün danışacağıq. Və bugün sizinlə bərabər yaradıcılığını vərəqləyəcəyimiz bəstəkar hər birimizin sevimlisi Oktay Kazımi olacaq. Gəlin başlanğıcda Oktay Kazıminin yaradıcılığına video materialda nəzər salaq. Məni ucuz tutma sən, getmisən heç qayıtma sən. Qaytar fən günləri sən, qaytar, qaytar ömrünü. Milli rock musiqi janrımızın tarixində imzası olan, yaratdığı, dillər əzbəri olan mahnıları ilə ürəklərə yol tapan bəstəkar, xalq artisti Oktay Kazımi. Onun musiqisi insanı özünə cəlb eləməyə bilmir. 1960-70-ci illərdə fəaliyyət göstərən Azərbaycanın ilk peşəkar rock qrupu olan Experiment OK, Oktay Kazıminin rəhbərliyi ilə meydana gəlmişdi. Avropada yaranan və dünyaya səs salan rock opera janrına da müraciət edən bəstəkar, ona milli formalar qatmaqla Azərbaycanda ilk rock operaların müəllifi olur. O, 1989-cu ildə Danabaş kəndinin əhvalatları, 1990-cı ildə isə Hopopnamə operasını yazır. Görməyə, qəm qüssə görməyə, gecikin bir az. Oktay Kazımi Bəxtəvər Uşaqlar adlı ilk mahnısını hələ Asif Zeynallı adına Orta İxtisas Musiqi Məktəbinin Xor Dirijorluq Fakültəsində Hacı Xanməmmədovun sinfində təhsil alarkən bəstələmişdi. Daha sonra Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasının Bəstəkarlıq Fakültəsində Cövdət Hacıyevin sinfində təhsil alır. Bəstəkar Filarmoniyada musiqi redaktoru vəzifəsində çalışıb. Asif Zeynallı adına Orta İxtisas Musiqi Məktəbində Xalq Çalğı Alətləri Fakültəsində dərs deyib. Onun mahnılarını Rəşid Behbudov, Zeynəb Xanlarova, Şövkət Ələkbərova, Flora Kərimova, Yalçın Rızazadə, İlhamə Quliyeva, Oktay Ağayev və digər karifey müğənnilər ifa ediblər. Sənətkarın xalq çalğı alətləri üçün konsertləri, vokal simfonik poemaları, üverturaları, operettaları, 60-a qədər teatr tamaşasına bəstələdiyi musiqisi, dillər əzbəri olan mahnıları incəsənətimizə füsunkar töhfə verib. Ömrünü Azərbaycan musiqisinin inkişafına həsr eləmiş xalq artisti Oktay Kazımi 77 yaşında dünyasını dəyişib. Bəli, Oktay Kazımi böyük bir irs qoydu getdi bizim üçün və biz bugün onun yaradıcılığından, onun bəstələdiyi mahnılardan müxtəlif ifaçıların səsində, avazında səslənəcək bu mahnılar və qonaqlarımızla bir yerdə fikir mübadiləsi aparacaq. Mən sizə söyləyim, əziz dostlar, əslində qonaqlarımız sırasında hər yaş nəslinə aid insanlar var və bu da o deməkdir ki, hər bir mahnının öz dövrü, öz zamanı var və onun təsir qüvvələri fərqli-fərqlidir və bu baxımdan bizim hər bir qonağımız bizim üçün əzizdir və həm təcrübəli insanlar artıq musiqidə sözünü deyənlər, həm gənclər bugün bu fikir mübadiləsinə hazırdırlar. Beləliklə, əziz dostlar, Oktay Kazımi və Cabir Novruz yaradıcılığının tandemindən əmələ gələn və çox sevilən bir mahnı, Əlvida. Mahnının taleyi uğurlu mahnılar siyahısındadır və onun ilk ifaçısı Mübariz Tağıyev olub. Dövlət tədbirlərinin birində Ulu Öndər sənət adamlarının böyük dostu Heydər Əliyev səhnə arxasına gələrək Mübariz Tağıyevdən niyə Əlvida mahnısını daha ifa etməməsini soruşur. Bu suala sənətkar hansı cavabı verirsə,
Bunu biraz sonra biz özündən eşidəcəyik. Hələli isə xalq artistimizi səhniyə dəvət eləyək və bu əvəzsiz mahnını bizim üçün ifa etsin. Respublikanın xalq artisti Mübariz Tağıyev. Mübariz müəllim, nə böyük xoşbəxtlikdir. Hər dəfə səhniyə çıxanda belə alqış selinə tuş gəlmək. Xoş gəldiniz, xoş gördük sizi. Xoş gününüz olsun. Nətdaram. Mübariz müəllim, mən bayaq bu mahnını təqdim eləyəndə maraqlı bir tarixçə danışdım ki, Ulu Öndər dövlət tədbirlərinin birində sizinlə görüşür, mahnını daha niyə ifa etmirsiniz deyə soruşur və cavabında Mübariz müəllim bu məsələyə necə izah verir? Cavabında sözünüzü mən bir qədər
Neyse ayrı abhada, havada edim. Ulu önderimizin zehmi, yani beni ayrı istikamete yöneltmişsiniz. Düzü. Dedim ki yeni mahlılar gelir. Böyle de çok işlenmiş mahlılar yattan çıkar herden. Dedi, köhne yeni mahnı olmuş. Mükemmel bir cevap. Doğrudan da eledim. Mübariz benim, eyleşin. Biz size teşekkür ediyoruz. Ve tabii ki bu mahnının her bir insanda yarattığı təsiratlar var. Ve bir neçə kəlmeyle bize mahnının sizin yaradıcılığınızda bıraktığı izden danışasınız. Festival mı diye, müsabıqa değildi. Almata'da yani dəvət almıştım. Yani oraya gitmeliydim. Xeyli fikirləşdik. Ne mahnı, yeni mahnı yazaq, neyiniyək vesaire. Yani Oktay Kazimi'nin mahnılarının hamısı melodiya tutumundan çok güzeldi. Hansını da oxusan, yani güzeldi de belə. Ancak ki, nedense bu mahnı mənim hoşuma geldi. Aziz dostum Yalçın'la bir söhbət elədik. Oktay müəllimdən həyəsini aldıq. Və mahnı işlədim, elə. Ve o maraqlı oldu ki uzun iller bu mahnı yani sahnede seslendi, aranjman değişti, yani hava değişir, vaxtın zamanı yeni seslenme gelir. Ne bileyim bu aranjman tamşarçının hoşuna geldi, gelmedi vesaire. Ancak ki şundadır ki melodiya toxunmamışım. Bəli. Bəli. Melodiya olduğu kimi qalıb, səslənmədə fərq var. Möhtəşəm, çox sağ olun. Gülşah Hanım, mən istəyirəm sizlə davam eləyək bu söhbətimizi. Sizcə bu mahnı Oktay Kazımi'nin yaradıcılığında hansı iz bıraxdı? Oktay Kazımi'nin bütün əsərləri gözəldir. Bütün mahnıları insanlara ruh verir, həyat eşqi qarşılayır. İndicə Oktay Kazımi'nin dinlədiyimiz, mən deyirdim ki, əvəz olunmaz bir sənət incisiydi və misilsiz bir ifada biz onu dinlədik. Mübariz müəllim böyük sənətkardır. Rəşid Behbudov məktəbini keçib. Özü bir məktəb yaradıb indi. Özü indi öyrədir, gəncləri yetişdirir. Və bu mahnı əlbəttə ki, qəlblərə sirayət etməyə bilməz. Çünki burada Cabir Novruz xətti də var. Və bilirsiniz ki, Allah hər iki sənətkara rəhmət eləsin. Cabir Novruz və Oktay Kazımi tandemi, onların iş birliyi necə olub? Və hətta Cabir Novruz öz müsahibələrinin birində belə bir ifadə işlədib ki, mən onunla işləməkdən böyük zövq alıram. Saatlarla ona şiir oxu, oturub qulaq asacaq. Və bəzən onun mahnılarını mən dinləyəndə, baxmayaraq ki, o sözlər mənə məxsusdur, mən unuduram. Elə bilirəm, onun sözləri də onundur, musiqisi də onundur, Oktayındır. O böyük mahnı bəstəkarıdır, onun ustadıdır. Bəli. Çox sağ olun. Minnətdaram fikirlərinizə görə. Bu ölməz bir mahnıdır və mənə elə gəlir ki, çoxdan yaranmış bir mahnıdır. Bir 20 il, yəqin 25 il, bəlkə də daha çox bunun yaşı var bu mahnının. Amma bu ölməz bir mahnıdır. Və həmişə yaşayacaq. Əlbəttə, bunun başqa ifaçılara da olub. Gözəl ifaçılara olub. Yalçın Rızazadə də oxuyub bu mahnını, Teymur Əmrah da oxuyub bu mahnını. Amma bugün biz onun ilk ifaçısının səsində və yenə deyirəm, misilsiz ifaçısını gördük. Çox sağ olun, minnətdarıq. Bizim studiyamızda Oktay Kazımi'nin nəvəsi Çinarı xanım iştirak edir. Hoş geldiniz Çinarı. Çok buyurun, mən istəyirəm siz bir qədər babanızın hər halda yaradıcılığına yaxın bir insan olmuşsunuz, doğru mu? Bəli. Və istəyirəm bu mahnının bir balaca sizin üçün olan xatirəsi nədir? Yaxud evdə olan xatirəsi söhbəti nədir? Bunu eşidək. Ümumiyyətlə, dəvətiniz üçün təşəkkür edirəm. İlk ondan başlamaq istəyirəm, babamdan başlamaq istəyirəm ki, o dahi təkrar olunmaz, yenilikçi, böyük duyğulara sahib, dahi bəşəri bir insanıydı. Amma eyni zamanda o həqiqətən həddindən artıq çox sadə, sadəlöv, təvazökar, özünü heç zaman tərifləməyən, özü haqqında danışmayan bir insanıydı. Və düşünürəm ki, onun bəstələri zamanəsini qabaqlayıb. 50-60 il bundan öncə yazdığı bütün bəstələr hal-hazırda bizim gündəmimizdədir, müğənnilərin repertuarındadır. Yenilənir, əlbəttə ki, bu da çox gözəldir. Çünki onun özü də yenilikçi bəstəkarıydı. Və o dönəmdə belə
Elə bil ki, Azərbaycanın milli musiqi ənənələrinə söykənən müasir Azərbaycan janrı yaratmış bir bəstəkardır və o estrada musiqisinə yeni bir ruh vermiş bəstəkarlardan biridir. Təşəkkür edirik. Biz davam eləyəcəyik mütləq. Maraqlıdır, vüqarlı bu dəqiqə əlində qələm və kağız olsaydı, Əlvida mahnısı haqqında yazacağı ilk ifadə və yaxud da fikir nədən ibarət olardı? Məndə ondan ibarət olardı ki, mən çox təəssüflənirəm ki, mənim dostum Mübariz mənim niyə bu mahnını oxumur? Çünki doğrudan mən Yalçın Rzazadənin ifasında işitmişəm bu mahnı, Teymur Əmrahın ifasında işitmişdim. Amma ilk ifaçı heç də onlardan nə geri qalmır, nə öz dəstixətdir və səs əsas odur ki, mahnını yaşayır. Çox doğru, çox doğru. Təşəkkür edirik sizə, hələ müzakirələrimiz var, amma növbəti mahnıdan sonra bu müzakirələr davam edəcək. Böyük sənətkar Rəşid Behbudovun repertuarında olduqca önəmli yer tutan Tələsin İnsanlar mahnısı. Tələsin insanlar Səs salam səmaya, suya torpağa Tələsin insanlar, əldən tutmağa Tələsin ömrini, şən yaşamağa
yaşamağa. Tələsin insanlar elden tutmağa, tələsin ömrini şen yaşamağa. Tələsin insanlar elden tutmağa, tələsin ömrini şen yaşamağa. Tələsin insanlar elden tutmağa, tələsin ömrini şen yaşamağa. Tələsin ömrini şen yaşamağa. Nadir Rüstemli, bravo. Nadir, teşekkür ederim. Çok güzel ve buyur bu mahnının senin için yarattığı teessüratlar, hisler, emosiyalar, bölüş. Çok teşekkür ederim evvela davetinize göre ve doğrudan gurur vericidir bu mahnı okuma. Bu mahnı ben bilirsiniz Ses Azerbaycan yarışmasında iştirak etmişim ve galip olmuşum. Orada Tünzale Hanım'ın komandasından Hidayet Aliyev okumuştu bu mahnını merhelelerin birinde. Oradan daha çok yakın oldu mənə mahnı. Ve bu mahnının sözleri çok mənə yakındı. Çok doğrudan düşünürüm ki bugünkü yani dünyamızın yaşadığımız dünyanın bugünlerinde pisliklerle dolu bu günlerde doğrudan bəzən tələsmək lazımdır bəzi şeyler için. Doğru. Doğrudan, hə, çünkü gecikmək olmaz. Ve Oktay Kazimi'nin böyük rolu var benim hayatımda. Niye göre? Çünkü onun repertuarını çok sevirəm. Məlxsus da Bakının Qızları mahnısı ki var. O mahnı 2017'de mən Tələbə Baharı mahnı müsabiqəsini oxumuşdum ve Respublikada ikinci yerin qalibi olmuşdum. Bakının Qara Gözlü Qızı bu mahnı. Ona göre çok güzeldi. Teşekkür ederim. Gör burada ne kadar Bakının Qara Gözlü Qızları eyleşiblər. Evet, Bakımızın bütün kızları gözəldi. Eyvallah, çok sağ ol. Teşekkür Deməli ederim. Sən elə buradaca dayan. Bir yerde səndən gəl fikirləri eşidək, qəbul eləyək. Sevərək. Bizim sevimli sənətkarımız Flora Kərim. Alqışlarımız Flora xanım doğrudan da elə bir çağırışdı ki tələsirik gözəlliklərə, tələsməliyik həyatda ən qəşəng işlərə, ən yaxşı addımlara və mən istəyirəm siz fikirlərinizlə bölüşəsiniz. Bu mahnının ümumiyyətlə musiqi həyatımızdakı yeri və rolu sizcə nə cür dəyərləndirərdiniz? Buyurun. Valla nələr yaşadım indi. Bizi Oktay'la uzun ömür birleştirdi. Dertleştik, küstük, barıştık. Küskünüydü, çok küskünüydü. Yadımda da Gariblik mahnısını yazdı o. Ve o mahnaya göre başı çok ağırdı. Hatta Azerbaycan'ı terk eləmək məcburiyyətində qaldı, küstü getdi. Ancaq ürəyi buradaydı. Çox vətənpərvər idi. Və bilmirəm indi bundan danışmaq olar ya yox. Çox zəngin ailədən idi. Astarada Azərbaycanı iki böləndə o dövrdə onun babası o tərəfdə qaldı. Və hər dəfə kiməsə pul verirdi qızıl pullardan ki Oktay'a getirip ancak o dönemde Oktay burada çok eziyet çekirdi. Aha. Çok hem bacısı hem özü aktarış elediler evden küple kızıl çıkarttılar. Hiç nesiz koydular o dönemde onu ve ondan sonra üreği küstü. İnamı geçti. Bir musiqiydi. Bir de bir vaxt var idi, mən onun birinci müğənnisi olmuşam. Qapı döyüldü, bəs də böyle bir insan girdi içeri. Salam gelmişim, hoş gelmişsin, mən Oktay Kazimiyəm. Neynəməliyəm mən? Mən mahnı yazmışım. Ya oxuyursan, ya oxumursan. Yani oxumursan buradan gedəsi döyünüm. Və onda birinci mahnını getirdi mənə. Kapımızdan geçen oğlan. Ah. Onun ruhuna üzümü tutup deyirəm. Seni sevirler. Mahnılarını sevirler. Ruhuna dua oxuyurlar. Ve senin musiqin
ve senin dövründe olan bestekarların çok yüksek bir seviyede olan bestekarların Emine'ydi, Ramiz'iydi, rahmetliler. Musiqini necə yazmaq lazımdır, necə ifa eləmək lazımdır və necə qorumaq lazımdır. Çox sağ olun, Flora xanım, minnətdarıq sizə. Oktay Kazeminin yaradıcılığında Flora Kerimova'nın, Oktay Kazeminin o qədər vacib bərabərliyi və birliyi olub ki, biz proqram boyu hələ sizin adınızı dəfələrlə çəkəcəyik. Hələ sizin ilk ifaçısı olduğunuz mahnılar səslənəcək burada Flora xanım. Ona görə sözümüz, söhbətimiz var, minnətdarıq sizə. Burada əyləşən, başda Flora xanım olmaqla bütün bu müğənnilər babamın ən sevimli müğənniləri olub. İstər Mətanət xanım, Mübariz müəllim onun yaxın dostu olub, amma Flora xanımı xüsusi qeyd eləmək istəyirəm və istədim Flora xanım kövrəldi, mən də kövrəldim. Babamın son saatları idi ki, Flora xanım onun yanındaydı, əlindən tutmuşdu və onun bir mahnısını ifa etdi ona, nə gəlməz oldun. Onu ağlaya-ağlaya ifa etdi və mənim babam da ona baxıb, gözündən yaş gəlirdi və elə də can verdi və mən illərlə o mahnıya dinləyə bilmədim. Amma o görüntü mənim yanımdadır ki, necə Flora xanım onu həm də uğurlaya bildi. Bəli, plastik əsərlərdən birinə çevrilib. Doğrudur. Mətanət xanım, hisslər yaman belə qarışıb bir-birinə. Deyin siz də fikrinizi. İnanırsınız ki, mən bayaqdan inan ki, özümdə deyiləm, bax, bütün başqa bir dünyaya getmişəm. Mən onun haqqında istəyirəm, ayaq üstə danışım. Buyurun. Çox sağ olun, sağ olun. Əvvəla, üzr istəyirəm Flora xanımdan, Mübariz müəllimdən üzr istəyirəm. Çünki onların yanında, çünki onlar böyük sənətkarlarımızdır bizim. Bir ömür Oktay Kazeminin yanında olublar, bir ömür. Çox sağ olsunlar ki, gələcək nəsillərə, bax, Oktay Kaziminin, o dahi bəstəkarın əsərlərini gətirib, bax, sevdiriblər, çatdırıblar. Deyir, tək əldən səs çıxmaz. Çünki bəstəkar yaza bilər böyük, mahnı yaza bilər, gözəl yaza bilər. Amma onu aranjman gözəl olmalıdır. İfaçı onu çatdırmalıdır gələcək nəsillərə. Çox sağ olun. Nadir Rüstəminin alqışlarla yola salırıq, əziz qonaqlar. Beləliklə, əziz tamaşaçılar, Oktay Kazeminin taleyi heç də asan olmayan mahnılarından biri elə Taleyim Mənim adlanır.
Alkışlarımız Metanet Hanım için. Metanet Hanım, buyurun. Bu mahnının sizin talihinizde böyük bir yeri, böyük bir rolu var. Ve ben istedim ki siz danışasınız bu mahnının yaranmasından. Mən deməli bu mahnı tamaşaçılar için de maraqlı olar. Mən yani çok danışmışam bu mahnıyla bağlı. Mənim o talihim benim de elə çok güzel bir talihim olub bu mahnıyla bağlı. İlk ifaçısı Yalçın Rızazadə olub. Ama inanın ki, yani olan faktı danışıram mən. Çünkü mahnının yaşı çoxdur. Haradasa bir, məsəl üçün Yalçın Rızazadə mənə dedi ki, yani mən bunu 50 il bundan qabaq oxumuşam. Mən də haradasa bunu bir 30 ilə yaxında oxumuşam. Görün, hə, nə qədər yaşı var. Hə, necə deyərlər, mən bunu yuxuda gördüm bu mahnını. Bilmirdim ifaçısı kimdir. Bak, olan faktı. Həmişə mən xoş deyirəm düz danışmağı da. Bilmirdim. Deyirdim, ay Allah, bunu yadıma düşmür də. Gün təsəvvür elə ki, 50 il bundan qabaq oxundum. Mən uşaq olmuşam, körpə vaxtı qalıb beynimdə necəsə. Yatdım, yuxuda, öz səsimə ayıldım. Yuxuda başladım bunu oxumağa. Belə ayıldım, baxdım sağda, saatda başım üstə gördüm, səhər 6-ya işləyib. Mən bu mahnını yuxuda öz səsimə ayıldım. Başladım belləmi. Dağlara qar düşər, hələ mən yanaram, yanaram, yanaram mən yar. Yadıma yar düşər, həsətdən donaram, donaram, donaram mən yar. Elə bunu oxuyuram, ardı gəlmir. Ay Allah, bunun axırı ki, ay Allah, bu kimin mahnısıdır? Ay Allah, bunu kim oxuyub? Heç cürə yadıma sala bilmirəm. Amma hiss elədim ki, bu Oktay Kazıminin dəsti xəttidir. İnan ki, hiss elədim. Dedim, bu Oktay Kazıminin mahnısı olacaq. Getdim, onda da internet yox idi. Getdim fonda,
radio fonda getdim. Dedim bu mahnını mən kim oxuyub bilmirəm də. Ya unudulub bu mahnı. Bu mahnı unudulmuşdu. Bunu mən konservatoriyaya getdim. Orada bütün müəllimlər dedi ki, bu mahnını Mətanət xanım, siz yada saldınız. Bu unudulmuşdu bu mahnı. Hətta Cabir Noruzun oğlu özü dedi ki, bu mahnı yaddan çıxmışdı. Siz bunu nəsillərə, gələcək nəsillərə tanıtdırdınız. Çox sağ olun, Mətanət xanım, minnətdarıq sizə. Mən istəyirəm bu söhbətimizi Füzuli müəllimlə davam eləyək. Füzuli müəllim, Taleyim mənim mahnısı ki səsləndi. Bu mahnıya sizin istərdik fikirləriniz, münasibətiniz və sizdə də yaradıcı bir insansınız. Sizin üçün hansı bir hisslərlə bu mahnı zəngindir? Məmnuniyyətlə, çünki mən ayrı nöqteyi nəzərdən yanaşıram. Musiqi hamımızın bildiyi kimi ruhun qidasıdır. Və bayaq qeyd elədiniz siz də ki, hər bir mahnıda bir obraz var. Mən Əlvidadan başlayardım ilk mahnımızdan. Adamı istər-istəməz harasa aparır insanlar. Əlvida sözünü çalışıb çox az desələr daha yaxşı olur. Əlvida son deməkdir. Görüşərik var, sabaha qədər var, sonra deyən var. Amma Əlvida bu son deməkdir. Həyata, yaşama Əlvida hər birimiz edəcəyik, bu olur da. Sonra tələsin insanlar falan. Bunun da bir obrazı var. Bilirsiniz, mən Oktay müəllimi rəhmətliyi bir neçə dəfə teatrda görmüşəm. O vaxt işlədiyimiz zamanlarda. Və o dəqiqə görüldü ki, o real insandır. Bəzəkli bir özü üçün dünya qurub orada yaşamırdı. Nə varsa o idi. Və mahnılarının da hər birində bir obrazı var. İndiki müğənnilərin bu son 5-8 ildən danışıram, ən böyük problemi mahnını yaşamamaqdır. Bax, görürsünüz köhnə nəsil müğənnilər. Hətta Mətanət xanım bu haqqına girməyir. Çünki bu mahnıya doğrudan ikinci nəfəs verdi. Səhv etmirəmsə 94-95-ci illərdə idi. MP3 disklərdə bu mahnı səslənirdi ilk dəfə olaraq. Onu doğrudan bizim nəsil insanlar o mahnını oradan eşitdi. Buyurun İmruzə xanım. Taleyim mənim oxudu. Ümumiyyətlə tarix boyu bütün ən istedadlı insanlar, istəyir musiqiçi olsun, istəyir rəssam olsun, istəyir bəstəkar olsun, mütləq taleyləri onların çox acınacaqlı olub. Elə də yoxsa yox. Çox qəribədir, amma doğrudan da. Acınacaqlı olub. Oktay müəllimin haqqına demək istəyirəm ki, mənim gəncliyimin bəstəkarıdır, mənim gənclik illərimin bəstəkarıdır. Mən onun mahnılarını dinləyəndə, mən YouTube-da dinləyirəm də mahnıları. Gözümü yumuram, çünki doğrudan da Sadircaniyev, o sözləri ilə mahnı, elə bil ki, film çəkmək olar. Gözümü bağlayıb və gözümün qabağında nələr canlanır bir Allah bilir ki də, yəni yaşayırsan doğrudan da o mahnıları. Sonra mən fikirləşirəm ki, gənclərin bu mahnılara müraciət eləməyi yenidən və yenidən onu bildirir ki, yəni görün necə dahi əsərlərdir ki, onu da hər gənc müraciət eləmir. Yəni hansı gəncin zövqü var, musiqi duyumu yaxşıdır, onlar müraciət eləyirlər o mahnılara da. Və prosto mən gənclərə demək istəyərdim ki, düzdür, mən Rəşid Beybutovu, nə bilim, Yalçın Rızazadəni, onları heç kəsə dəyişmirəm. Amma gənclərə çox xahiş eləyərdim ki, bir dənə o mübariz müəllimin o səhnədə duruşuna fikir verəydilər. Necə durmuşdu səhnədə. Və o mahnıları oxuyanda, ifa eləyəndə biraz da onu öyrənsinlər, səhnədə durmağı öyrənsinlər. Doğru, doğru. Təşəkkür edirik. Çox vacib məsələyə toxundunuz. O sənətkarların duruşunda, baxışında, mimikasında, bir jestində belə hörmət var idi tamaşaçılara. Mehriban xanımın ürəyi sözlə doludur. Bayaqdan oradan mənə işarələr edir. Buyurun. Bizi, yəni mənə şəxsən, yəqin ki, buradakılar da mənlə razı. Bir anlıq elə bir mən keçmişə getdim və gənclik illərimə getdim və dinlədiyim Mübariz Tağıyevin, məsələn, Allah rəhmət eləsin, Yalçın Rızazadə, Rəşid Behbudov. Məsələn, bax, mən belə bir söz deyərdim ki, məsəl üçün bizim qarifiyyə sənətkarımız Rəşid Behbudov oxudu o tələsində. Amma mən, məsələn, Yalçın Rızazadə də sevmişəm, məsələn. Bu cürt məsələsi, bəli. Amma bugün, belə deyək də, bax, çox gözəl bir sözdür ki, yəni bu gənclərimiz bəzən bizlərə, yəni, biraz bizim az yaşımız yoxdur. Bəzən insanlar o bizdən nəyisə örnək götürmürlər. Gedirlər harasa başqa bir şeylə örnək. Məsələn, biz Mübariz müəllimin səhnədə duruşuna heyranıq. Yəni, bugün mən özüm də heyranam. Amma bir şey var, bir şey var. Məsələn, bayaq bir cavan oğlan gəldi, oxudu. Düzü, mən deyəndə baltalayacam biraz, biraz baltalayacam, çox yox, biraz. Məsəl üçün, oxudu.
tələsin insanlar, oxudu. Sadəcə mən bir şey deyim ki, mən istəyərdim ki, o cavan oğlan, qəşəng də səsi var, mən deməyim, yaxşıdır. Sadəcə mən istəyərdim ki, biz, məsələn biz, bilməm, bəlkə burada deyəcəklər ki, elə biz ona yox. Mənim fikrim istəyərdim ki, o tələsin insanlar oxuyanda Yalçın Rızazadə gələrdi gözümün qabağında. Amma o arxada oynayanlar, oynayana istərsəməz, məni ora yönəldirdi, məni ora çəkirdi ki, mən ora baxım. Mən istəyərdim ki, o olmayıdı, o oğlan tək oxuyaydı, tək oxuyaydı və onu biz yaşayaydıq təzədən. Başa düşürüz, onu yaşamaq. Necə ki, Mübariz müəllim durdu, oxudu ya, oxudu. Biz bir anlıq keçmişə getdik, yəni doğrudan da ona aldə olduq. Başa düşürüz, onun hərəkətinə, o mikrofonla necə hərəkət edir, onu da necə yaşayır. Başa düşürsünüz, mən onu istəyirəm. Mehri baxam, siz aktrisasız da, bu bir quruluşdur, bir mahnıya bir reaksi. Yox, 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 mən qəbul eləmirəm, mən qəbul eləmirəm. Əzizim mənim, o zaman gəlin sizlə belə danışaq. O məşhur filmdə deyirik, burdan eşit, burdan oyna. Buradan qulaq az. Çox sağ olun. Fikirləriniz istənilən halda dəyərlidir. Minnətdarıq. Cavidan, bax, gənc nəslin nümayəndəsi kimi. Bayaq Vüqar danışdıqca görürdüm, sən də nəsə təsdiqləyirsən filan. De görək, nə deyirsən? Gənc bir sənətçi kimi bir şey deyim. Ümumiyyətlə, Oktay müəllimin bütün bəstələdiyi mahnılar ki var, mən adicə qaytar mənim eşqim mahnısı. Bəli. Onu mənə inanın ki, həzin bir rayalda belə müşahidə edirsiniz. Oxsalar, o mahnı yenə də gözəl alınacaq, yenə də dinlənilacaq. Yəni, Oktay Kazımın mahnılarında o mahnı, digər mahnılardır. O mahnıları 50 variantda belə oxu, dinlə, yenə də gözəldir. Yəni, bu şeylər var ki, o ki qaldı Mehriban xanım vurguladığı rəqs ansamblinə, onlar çox peşəkar idilər, çox gözəl idilər. Ona görə o diqqətimizi cəlb edə bilər. Yox, bu təbiidir. Məsələn, mən peşəkar ola bilər. Mən o mahnıda o peşəkarlıq yox. Sonra Mətanət xanım özü oxuyanda da, məsələn, mən, əgər mən rejissor olsaydım, mənə Mətanət xanımı qoysaydılar ortada oxuma, taliyyəmə mən uyğun gətirmədim. Mən, bax, onu yenə Yalçın Rızazadə oxuyub o mahnı. Mən Mətanət İskəndərlidə sevmişəm o mahnını. Və siz bilirsiniz necə, mən inanın elə olub ki, bəlkə bir gündə 50 dəfə o mahnıya qulaq, inanın ha mənim səmiyyətim, mən bəlkə bir gündə 50 dəfə durmadan o mahnını qoyub dinləmişəm, durmadan, durmadan. Allah rəhmət eləsin, Oktay müəllim. Mehriban xanım. Allah rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirəm. Mən ondan razıyam, bəli, Mübariz müəllim duruşu, adi, yəni heç oxumadan belə sakin, orada dayanmağa belə yetərlidir. Ay, sağ olun. O öz yerində. Sadəcə olaraq mən nəyi demək istəyirəm? Arxada, mahnının gözəlliyindən dolayı, arxada oynayan o rəqs qrupu qeyri-ixtiyari hiss edirdilər, oynayırdılar, gözəl oynayırdılar. Adicə üzlərin belə gülüş, simvolik, o ciddi olmağı belə, yəni o diqqət cəlb edirdi. Mən istəyirəm, ağa, mənim diqqətim müğənnidə olsun, müğənni, müğənni, necə ki, Yalçın Rızazadəyə baxırdıq. Bu da Cavidanın fikri. Amma bir şey soruşum sizdən. Bunu qoyuruq bir tərəfə. Mehriban xanım və Cavidan, Milli Teatrda elə bir tamaşa var ki, ikisində də, yəni ikiniz də o tamaşada oynayırsınız. Bəli, oynamalı. Bir yerdə. Və salam, bundan sonra siz çətin səhnədə biliriniz oynayacaq. Mən rəyim. Uğurlar, uğurlar ikinizə də əlbəttə. Bu bir zarafat. Sizə yeni-yeni gözəl obrazlar arzu edirəm. Və davam edirik. Yenə də əziz tamaşaçılar, iki nəhəngin, Oktay Kazemi və Fikrət Qocanın tandeminin növbəti bir əvəz olunmaz əsəri, Ey Xəyal mahnısı. Sen geldin, ey şirin hayal. Bir nağılsan, sen yağırsan ömrüme. Gel ümit kimi, gel güneş kimi. Gel gönlümü sen al.
seni bir zaman. Sen nağmem sen, sen arzumsan, ey hayal. Gel körek kalbli en yakın dostum. Gel könlümü sen al. İsmail, alkışlar senin içindi. Sen onları hak ettin, sen onları kazandın. Ve burada deyiblər, ot kökü üstə biter. Azər Zeynalov'un oğlu başka necür oxumalıydı ki? Böyük sənətkarımıza alkış ve sevgimizi çatdırırıq. Buyur İsmail, bir qədər bu mahnı ve onun senin için yeri. Mən əslində əsil peşəm kino rejissorluğudur. Mən təhsilimin ikisini de kino üzrə almışam. Nəyə görə bunu qeyd edirəm? Çünki Oktay müəllimin nəğmələri, Oktay müəllimin mahnıları hər biri sanki bir filmin ssenarisidir. Yəni mən inanıram ki siz bunu təsdiqləyərsiniz. Çünki burada o qədər dərin məna, o qədər bəsitlikdən kənardır ki, o qədər dərin düşüncəli bir mövzulara toxunub ki, yəni bu da onun şeir seçmək zövqünü göstərir. Yəni bu hər bir şeiri yazmaq olar, hər bir şeirə yəni demək olar ki, bir nəğmə bəstələmək olar. Amma bunun bu bəstəkarın seçdiyi yəni mövzular çox çox bir nəğmələrdən seçilir və özünə məxsusdur. Məni də çox sağ olun. Məni də Oktay Kazımın nəğmələri məhz bu şeylərinə görə özünə çəkir. Bu şeylərinə görə mənə özümü daha belə səmimi hiss elətdirir. Çox sağ ol. Siz sağ olun. Flora xanım, siz ömrünüzün müdrik çağındasınız və sözsüz ki bu xəyallar tez-tez sizi aparıb qaytarır. Bir musiqi popüler olanda onu təzədən oxuyub, təzədən ruhlandıranda səviyyə gətirən çox çətin olur. Çünki bu səs, bu ifa çox ifalarla yarışa girir. Oğul, çox sağ olun. Savadınız üçün çox sağ olun. İfanız üçün çox sağ olun. Və sizlərə çox sağ olun ki, seçmə səslər çağırırsınız. Çox sağ olun, Flora xanım. Siz bizim əvəz olunmaz sənətkarımızsınız. Nigar xanımdan istəyirəm davam eləyək. Nigar xanım, baxın, mahnının yaranma tarixinin bəlli bir müddəti var, düzdürmü? Və ötən dövrlərdən bugünə qədər mahnı yaşayır. Və Flora xanım onu özünə məxsus bir şəkildə dəyərləndirdi. Yəni, bugünkü gənclik necə? Bax, siz onların deyək ki, bir səsi olun bu mahnı ilə bağlı verilişimizdə. Buyurun. Oktay Kazımın musiqisi ümumiyyətlə məncə hər bir Azərbaycanlının qan yadaşındadır. Çünki uşaqlıqdan eşitdiyimiz, çox sevdiyimiz mahnılardır. Mən bu səhər verilişə hazırlaşanda gənc oxucu ilə söhbət edirdim və dedim ki, Oktay Kazımın ilə bağlı belə möhtəşəm bir veriliş olacaq. O da soruşdu kimdir. Mən də başladım o mahnılarını oxumağa. Düzdür bir şey deyil mənim mahnı oxumağım. Amma yenə də təbii ki, dərhal onun yadına düşdü. Mən də fikirləşdim ki, əslində yaradıcı insan üçün ən böyük xoşbəxtlik budur. Ola bilsin ki, gənc nəsil sənin adını yaxşı da bilmir, amma musiqi yaşayır. Ümumiyyətlə, bir sər yaradıcı insan olsun musiqi, olsun ədəbiyyat, fərq etməz. Yəni, əsas odur ki, bax, o əsərlər yaşasın. Bir də burada bir fikir səslənib, bu qarşıdurma daim var və olacaq. Orijinal, klasik fam olsun, yoxsa yeni nəsil mi nəsə yaratsın. Mən əksinə buna bir qarşıdurma ya da yaxud da ayrı seçkilik kimi baxmıram. Məncə bu olmalıdır, mütləq. Həmişə belə olub və olacaq. Hətta qədim Misirdə
belə bayaqdan onu fikirləşirəm ki, Firon Tutanxamon öz harasa öz qonşusuna yazır ki, bu gənclər heç nə yaramır. Bu fikir burada belə tam da belə səslənməsə, yenə də bax belə oradan buradan eşidirəm onu. Bu qəti belə deyil. Çox sağ olun. Biz sizə təşəkkür edirik. Davam edirik alqışlarınızla, gözəl əhval ruhiyyəmizlə, əziz dostlar. Beləliklə, Oktay Kazıminin Rəşid Behbudov üçün, məhz onun üçün bəstələdiyi mahnıların kökündə bir fəlsəfilik dayanır. Və bəstəkarın həyat yoldaşı, Çinarənin nənəsi Fəridə xanım, xatirələrində belə bir maraqlı söz deyir ki, Rəşid müəllim Oktayın bəstələrini hər zaman böyük məmnuniyyətlə qəbul edir və mahnılar da olduqca böyük bir uğur qazanırdı. Yəni, bu tandem çox biri-birinə bağlı idi. Söz müəllifi Cabir Novruz olan bu mahnı 1973-cü ildə bəstələnib. Ən gözəl əsərlərdən biri Yaşayır insan. Sevinç tapır, gah da ki gəmə düşür. Oh, hər gün axtarır, hər gün döyüşür. Gah sevinç tapır, gah da ki gəmə düşür. Sevinç
çarpır, gah da ki gənə düşür. Derviş Band hanımlar ve cənablar. Baxın, sizi necə alqış selinə tutub tamaşaçılarımız. Bəyəndiniz mi bu ifanı, bəyəndiniz mi bu versiyanı? Əla, əziz dostlar, təşəkkür edirik sizə. Çox sağ olun, minnətdarıq, çox möhtəşəm idiniz ifanızla. Və biz, Flora xanım, istəyirəm sizlə davam eləyək. Çünki bu mahnı haqqında mütləq danışmaq üçün sizə söz verilməlidir. Bu o qədər gözəl mahnıdır və istəyərdim dəyərləndirəsiniz bir qədər bu versiyanı. Bax, bu interpretasiya sizə nə cür bir təsir bağışladı? Bilirsiniz, mahnıları müxtəlif ifaları olur, müxtəlif aranjumanı olur və müxtəlif zövqlər olur. Yəni, mən əgər düz sualınızı başa düşdümsə, bəli. Önəmlisi odur ki, mahnı yaşasın. Zövqlə. Zövlə yaratsınlar, hörmətlə yaratsınlar, hər şeyi düşünsünlər və cəvan, bax, cəvanlar durub burada. Mən ancaq sizə naxış diliyirəm, çünki səhnədə, sənətdə, burada mənim sənət dostlarım, yəni məndən də artıq bu sənətə canın qoyan insanlar oturublar. Əgər qədir bilinməsə, yəni, sizlərin qədriniz bilinməsə, onda sənət ölə bilər, sənət heç ola bilər. Allah sizləri qorusun, Allah cəbənləri qorusun, bu sənətə qiymət verənləri qorusun və hər biriniz musiqidə bir işıqsız. İnşallah işıqlarımız sönməsin. Çox sağ olun. Çinarə xanım, sizdən soruşum, bu mahnının Oktay Kazimi'nin yaradıcılığındakı yaranma tarixi, yeri, məqamı, buyurun. Ümumiyyətlə, mahnını Rəşid Beyputov üçün yazıb, siz düz vurguladınız. Və bu mənim ən çox sevdiyim əsəridir. Mən hər səhər işə gedəndə ilk bu mahnıya qulaq asıram. Çünki sözlər o qədər gözəldir ki, o qədər gözəldir ki. Və burada da təbii ki, Cabir Novruz, Oktay Kazimi tandemi var. Bu mahnı necə yaranıb, bu mahnını Dərviş Bənddə oxudu. Mən çox bəyəndim və Mervan xan bayaq səhv eləmirəmsə dedi ki, gənclər oxuyanda və s. orijinallıq falan. Mən düşünürəm ki, orijinallığı qoruyub biraz düzənləmə eləsək, bu daha da digər nəslə ötürüləcək. Bəli, və hal-hazırda indi gənclərimiz müasirləşib, mahnıları müasirləşdirsək, daha da onların ömürlərini uzada bilərik. Çox gözəl ifa elədilər, çox bəyəndim. Nə gözəl, Çınar, təşəkkür edirik sizə. Mahnı ilə bağlı Gülşən xanımın da emosiyaları, hərəkətləri, baxışları. Buyurun, Gülşən xanım. Belə bir fakta var, istəyirəm onu da deyim. Cabir Novruz haqqında mən veriliş eləmişdim. Orada Oktay Kazımı bunu qeyd elədi müsahibədə. Onun elə mahnıları vardı ki, sandıqda qalmışdı. Bir mahnısı vardı, deməli, ayrılıq olmayıydı. 16 il o mahnı səslənməyib, yazılıb qalıb, müğənnisini tapa bilmirdi. Hər müğənniyə ona etibar eləmirdi. Müğənnilər müxtəlifdir, hərəsinin öz səs siyabazonu, hərəsinin öz səsinə uyğun, yəni hər müğənni hər mahnını oxuya bilməz, səsinə uyğun, səs tembrinə uyğun, necə deyələr, mənəviyyatına uyğun, təbiətinə uyğun, ifasına uyğun. 16 il qalandan sonra o mahnını vermişdi Məmməd Bağır Bağırzadiyə və təsəvvürün çox uğurlu bir mahnıydı. Yəni, saxlayıb. Bəstəkarlar var ki, mahnını yazan kimi o dəqiqə verirlər. Seçimini eləyib və seçimi çox doğruydu. Bax, Flora xanımdan işləyib, Şövkət xanımdan işləyib, Rəşid Beybudovdan işləyib. Görün, necə sənətkarlarına. Hətta xarici müğənnilər. Zəki Murenov mahnılarını oxuyub. Emil Sayın onun mahnısını oxuyub, türk müğənnisi. Nəşə Qarabəcəy oxuyub onun. Sənli günlərim. Düzdür, Şirin oxuyublar, Azərbaycanlı kimi yox, amma
Onun da iş yerini olan ifalarının. Yani sevdiler Oktay sənətkar. Oktay Kazımı sənətini sevdiler. Biz bugün bu mahnını belə deyək de, gənclərin ifasında müasir təqdimatda qulaq astıq. İndi bu bugünün ruhuna uyğundur. Mən belə deyərdim. Çox sağ olun Gülşən xanım. İllərin televiziya təcrübəsi öz sözünü deyir. Görünə gözəl müzakirə və fikir bildirdi. Burada bir nəfər də danışmaq istəyir, amma ona söz verməzdən əvvəl mən istəyirəm məni iri planda göstərin zəhmət olmasa, mən ona belə xüsusi müraciət eləmək istəyirəm. Təşəkkür edirəm. Mehriban xanım, çıxıb getsinlər bunlar buradan, yoxsa yaxşı idi qalsınlar? Yo, yaxşıdır. Bugünkü gənclər üçündür budur. Sağ olun. Minnətdarıq sizə. Çox sağ olun. Əziz dostlar, alqışlarla Dərviş bəndi yola salırıq. Proqramımız isə davam edir. Əziz tamaşaçılarımız, bəstəkar Oktay Kazeminin yaratdığı növbəti sənət əsərlərindən biri İnanmaram adlanır. Mahnının ilk ifaçısı unudulmaz sənətkarımız Şövkət Ələkbərova olub. Ümumiyyətlə, Oktay Kazemi mahnı bəstələmədən əvvəl nəinki onun ifaçısının, hətta qadın yoxsa kişi olacağını da dəqiq bilirdi. Onların səsinə uyğun bəstələyirdi. Və maraqlı bir tarixçə var. Deməli, mahnının söz müəllifinin, şair Ramiz Heydərin, həyat yoldaşı Tamilla xanım həmişə bəstəkara, bu mahnını kimə həsr etmisən deyə soruşub zarafat edərdi. Oktay müəllim, Tamilla, Ramiz sənə yazıb bu mahnını. Ramiz Heydər isə Fəridə, Oktay sənə həsr edib deyə cavab verərmiş. Və bu şəkildə, bu minvanla onlar mahnı haqqında bir-birinə fikirlərini yürüdərlərmiş. Mən üz döndərsən, mən bu sözlərə inanmaram, inanmaram. Özgə birinə könül vermişsən, mən bu sözlərə inanmaram, inanmaram. Gözlərim səni, gəl üzmə məni.
İskenderli, bravo. Aynur, buyur eyleş. Görün mahnıdaki melodiya, mahnıdaki cezbetme güvvesi vallahi insanı alıp özünden aparır. Bugün repertuarında artık bu mahnı da yer aldı. Ve biz istəyirik bir qədər bu mahnıya yanaşmandan ve o mahnının senin için yerinden danışasan. O kadar təsirlidir, o kadar mühteşemdir Oktay Kazimi'nin musiqiləri. O kadar mühteşemdir ki, kövrəlməmək mümkün değil. Yani... İstər istəməz o dünyaya gedirsən, o sevgi dolu, məhəbbət dolu dünyaya gedirsən və o dünyada yaşayırsan. Doğru. Füzuli müəllim mahnı ifa olunan zaman yaman dalmışdı. Bu məşhur teatr termini ilə sizə müraciət edeyim de. Füzuli müəllim, Stanislavski'nin o inanmıram sözü. Siz bugün bu mahnıya qulaq asıb inandınız mı? Mahnının ifaçısına da inandım, mahnıya da inandım. Allah o zaman sizin alkış. Sizin dediğiniz kimi inanmıram, Stanislavski'nin inanmıram kelimesi de öyle beynimden geçti. Bilirsiniz her halın, her situasyonun özüne göre musikisi var. Misal için adamın öyle bir başında bir iş olabilir ki, bak böyle bir musikiye ihtiyacı olur. Elesi olur ki elvidaya, elesi olur ki telesin insanlar. Yani her hala uygun musikisi var. Doğru. Vüqar, buyur. Dalaşmak fikrindesin yoksa sülh eminamanlık şeraitinde? Çünkü ben doğrudan birinci defa da böyle təcrübələrim ama hoş taraftan təcrübələrim ki, ben gözləmirdim aslında Aynur xanımın belə ifa. Çünkü ben bir iki defa onu dinlenmişim yani YouTube'da. O Rusların diğer sözü var, nifpiçitliyla. Yani o kadar da emosiya duymamıştım ama indi fantastikaydı. Yani doğrudan da çok güzel bir ifa. Teşekkür ederim. Çünkü, siz niye yok? Çünkü ürəkdən gəlirdi. Mahnı yaşadı. İnsan mahnı yaşayanda da bak böyle bir efekt olur. Əla, mən özü çok çətin bir mahnı belə ifa etmək sözüm yoktu. Çok hoşuma geldi. Ve bir nefer var bayağıdan belə eləyir. Kısası, mən danışım da ne olur? Buyur, buyur. Deməli, Salim, mən bir şey deyim. Mən bu programda da eləşmişim. Bu program gedişatında mənim de bu təəssürat yarandı. Bu mahnıları biz ayrı-ayrılıqda eşitmişik de. İnanmara mahnısıdır, Qaytar mənim eşkimi, tələsin insanlar. Bunların hamısı ayrı-ayrılıqda eşitmişik. Mən bu dəqiqə bu mahnılar hamısı bir-bir dinləyirik. Bu ifaçılarımız oxuyurlar. Məndə həqiqətən belə bir təəssürat yaranır. Mən elə biləm ki, hər mahnı ayrı-ayrılığına bir filmdir. Bir tamaşat. Aha. Mini tamaşaya filmə baxıram. Belə bir təəssürat yalandı məndə. Yəni bunu sırf Oktay müəllimi həss olunduğu verilişdir deyə mən də nəsə deyim, xatirə demədim. Məndə bu təəssürat yalandı doğrudan. Elə biləm ki, ayrı-ayrı bir filmlərə, mini tamaşaya filmə baxıram. Belə bir təəssürat yalandı məndə bu mahnılarda. Özünü aha, gördün orada. Birində, bir ikisində gördüm özünü. Həqiqətən. Cabir Novruz qələminin şah əsərlərindən biri, çoxları tərəfindən məhəbbət himni adlandırılan məhəbbət mahnısıdır. Thank you.
Səbinə Ərəbli, məşhur məhəbbət mahnısıyla. Səbinə, buyur, bu mahnı ilə bağlı sənin fikirlərini eşidək. Təşəkkür edirəm. Əvvəla salamlayıram hər kəsi, dəyərli sənətkarımız Flora xanımı. Təbii ki, hər üç sənətkarı Allah rəhmət eləsin. Yəni, bunların bu yaradıcı məhsuludur. Mən çox sevirəm belə mahnıları. Hər zaman da çalışıram ki, belə musiqilərə üst tutum. Və mənim bir arzum var ki, bütün bəstəkarlardan xahişim odur ki, belə gözəl mahnıların davamı gəlsin. Yəni, bugünkü mahnılar yəni, bir il, iki il, üç il sonra yaddan çıxır, gedir. Amma bu gözəl mahnılarımız hər zaman yaşayıb, hər zaman da yaşayacaq. Mən də bacardığım qədər öz yanaşmamı istədim ki, öz yanaşma tərzimi oxuyum. Əslində, belə mahnıların yaranması siz gənclər üçün də gözəldir. Repertuarınızı zənginləşdirirsiniz. Belə mahnılarla daha mükəmməl olursunuz. Tamaşaçı sevgisi qazanırsınız. Təşəkkür edirik. Buyurun, əyləşin Səbinə. İmruzə xanım, gəlin sizinlə davam eləyək. Bu məhəbbət mahnısı, yəni çox sevilən mahnıdır. Hər kəsin də həyatında bir məhəbbət, belə deyək, dastanı var. Sizin üçün mahnı nə cür təsir bağışlayır? Allah, mənim həyatımda bir dənə dastan olub, 45 ildə o dastanla yaşayır. Ay, gözəl! Mən sizə deyim, etiraf eləməyi bacarmağın özü də hər adamın işi deyil, hə? Flora xanım şahiddir, hə, Flora xanım? Ona görə mən bu sualıba belə cavab verdim. Siz artıq elə cavab verdiniz ki, bir cümlə ilə hər şey dediniz, valla. Siz danışdıqca baxıram, Mehriban xanım sizə baxır, deyirəm, indi o da bir başqa cavabla cavab qoyacaq qarşınıza. Sizin məhəbbətiniz neçə ildir davam edir? Onunki 45 ildir. Bəlkü nakamdır, getdi. Bay, can, Allah rəhmət eləsin. Nələr çəkmişsiniz siz? Nələr çəkmiş başın sənin? Alqışlayaq Mehriban xanımı lütfən.
Ama Salih, ben hakikaten kızımıza, güzel bacımıza, güzel hanımımıza ben minnettarım ki doğrudan da Şevket Hanım'dan sonra bak siz tezden bu mahnıya bir mühür vurdunuz. Hakikaten. Çok doğrudan da. Alkışlıyorum sizi. Nigar Hanım, ben istəyirəm sizin de fikrinizi eşidək. Məhəbbət mahnısı sizin için hansı yerdə dayanır, hansı mövqeydədir? Bax, bugün məsələn eşitdiyimiz bu gözəl Oktay Kazımi əsbəsərlər içində. Sizdən neçə bu mahnını ben çox sevirəm. Ümumiyyətlə, uşaqlıqda bunu tez-tez qulaq asırdım. Babamın evində radiola var idi, oradan da tez-tez səslənirdi. Və bu mahnıyla bağlı xüsusi, təbii ki, xatirələrim var və münasibətim. Təbii ki, Şövkət xanım ifasında super idi. Mən çox istərdim ki, bu mahnı həmişə bax belə dərin, incə musiqi kimi səslənsin. Əslində, hər bir fikir əlbəttə ki, onun dinləyən dinləyiciyə məxsusdur. Və biz proqramın da əvvəlində dedik ki, nə qədər zövqlər varsa, o qədər də fikirlər var. Bu minvalla davam edirik. Ay, məhəbbətdən bu qədər danışdıq. Uğursuz sevgi kimin başına gəlməyib ki, qaytar eşqimi mahnısının da məzmunu elə bu barədədir. Fərqli üslub, emosional mətni ilə seçilən bu mahnı 1969-cu ildə yaranıb. Əsas ifaçılarından biri Oktay Ağayev olsa da, müasirləri bu mahnını ilk dəfə Flora Kərimovadan eşitdiklərini söyləyirlər. Mahnının sözləri böyük şairimiz Fikrət Qocaya məxsusdur. Həyatda ikən şairə bu sözləri kimə həsr etmişsiniz deyə soruşduqda, o maraqlı bir cavab verir. Bu sözlər qəlbi, ürəyi sevib sevilən hər bir kəsə aiddir, onlara həsr etmişsiniz. Ver mənim eşqimi, o sənə heç gərək deyil. Gəl qaytar eşqimi, o soğun bir çiçək deyil. Ver mənim eşqimi, o sənə heç gərək deyil. Gəl qaytar eşqimi, o soğun bir çiçək deyil. Gəl məni ucuz tutma sən, getmisən heç qayıtmasan, qaytar ötən günləri, sən qaytar, qaytar ömrümü. Sen hiç kayıtma sen, kaytar ötekileri sen, kaytar, kaytar ömrümü. Birlerini beş gibi, o sana hiç gerek değil. Gel kaytar eş gibi, o solgun bir çiçek değil. Birlerini beş gibi, o sana hiç gerek değil. Gel kaytar eş gibi, çiçek sen hiç kayıtma sen, kaytar öten günleri sen, kaytar, kaytar ömrümü. Birlerini beş gibi, o sana hiç gerek değil. Gel kaytar eş gibi, o solgun bir çiçek değil. Birlerini beş gibi, o sana hiç gerek değil. Gel kaytar eş gibi, çiçek değil.
yetmisen, hiç kayıtma sen. Qaytar ötən günləri sən, qaytar, qaytar ömrümü. Ver məni beş kimi, o sənə heç gərəkli. Gəl qaytar eş kimi, o solğun bir çiçəkli. Ver məni beş kimi, o sənə heç gərəkli. Gəl qaytar eş kimi, o solğun bir çiçəkli. Bravo, Dilarənin istəyirən fikrini eşidək bu mahnı ilə bağlı illərcə yaşanan mahnı sənin üçün hansı bir yerdə və mövqeydə qərar tutdu? Mən çox şadım ki, mən bu gözəl bir proyektin balaca hissəsiyəm. Çünki həqiqətən yenə də bu mahnıları eşitmək, ifa eləmək yəni bizim üçün çox xoşdur və biz belə gözəl musiqidə böyümüşük. Ona qədər mən çox istərdim, ona qədər mən çox istərdim ki, nə qədər belə musiqi gözəl olsa bizim həyatımızda, hətta biz onu ifa eləyək. Çox gözəl olardı, çox darıxmışıq belə gözəl musiqi üçün. Çox sağ ol. Burada bir məsələ də var, əziz tabaşaçılar. Bu qızın məhəbbətini alan adam onu çətin bir də geri qaytara, hə, Dilarə? Bəli, hətta lazım deyil artıq. Flora Kərimova, bu mahnını sevdirən əziz sənətkarlarımızdan Flora xanım, biz istəyirik bu mahnını sizin taleyinizdəki və eyni zamanda bu mahnının yarandığı o dövr, o zamanı bir xatırlayıb danışasınız bizim üçün. Oktayın ruhu şad olsun. Ondan sonra bu mahnı çox popülər oldu. Oktay Kəzimin musiqisini, Oktay Ağayevin ifasında hamımız bilirik. Ruhları şad olsun. Təbii ki, cəvənlər... Олар бы все взрослым дадим. Они правильно поступают. Они рискуют. Они добиваются. Önemlisi odur ki, sizi millet kabul eylesin. Senet kabul eylesin kızım. Ve senet, senetkarlar sizi alkışlasın. Yolunuz ışık olsun, açık olsun. Yəni, bizim dövrümüzdə biraz əziyyət idi. Bizim dövrümüzdə Şöket xanım kimi bir elə bir nəhəng var idi. Rubaba xanım, Sarı xanım. Biz kimlərin sarxasıca gedirdik. Mənə deyəndə mən yaxşı oxuyuram, deyirəm. Nə qədər yaxşı oxusam da mən belə baxıram onlara. Aşağıdan baxıram. Çünki hər dəfə onlar zirvədədir. Qədir bilən olun, qədrinizi bilsinlər. Öpürəm sizləri. Flora xanım, gözəl, bu fikirləriniz maraqlı. Mahnının özünün sizin həyatınızdakı yeri, məhz bu mahnının yaranışı, bəlkə o dövrlə bağlı nə isə var idi? Məsəl üçün, onu oxunan ildə hansı bir yaşantınız var idi? Əvvəl yalvarırdım, ver mənim eşkimi. Sən mənə uyğun deyirsən. Sonra buna... Bilirsiniz, etiraz edirdim, sonra da bu mahnıda, axırda üsyan edirdim. Mən sən mənə layiq deyirsən. Mən düşünürəm ki, qızlar, pasikriyotu deyirəm, ha sizə. Helə-heləcə bu mahnını oxuyanda əlinizi qoyun belinizə və deyin ki, sən mənim eşqimə layiq olmalısın. Yoxdursa, öz eşqimi sənə bağışlamıram. Çox sağ olun, Flora xanım, minnətdarım. Füzuli müəllim,
Bu mahnının sizdeki o təəssüratları, emosiyaları sözsüz sizin gəncliyi dövrünüz idi bu mahnının yarandığı illər. Və o zamanın məhəbbəti, o zamanın ümumiyyətlə bütün münasibətləri də fərqli idi axı. Yəni o dövrdən bugünə elə bu mahnı musiqi dili ilə nələri gətirə bildik və nələri gətirsək daha doğru? Valla nə gətirmədi ki, mən möhtəşəm və təkrar olunmaz Florov xanımın ifasında ona qulaq asmışam ilk dəfə. Eşq olsun, gənclər çox yaxşı ifa elədilər. Təbii ki, mən heç bir zaman keçmişdə yaşayan adam deyiləm. Dünya inkişaf eləyir, mahnılar da inkişaf eləyir və bugünkü gənclərin istəyinə uyğun olaraq çox gözəl ifa elədilər. Təbrik eləyirəm, uğurlar arzulayıram. Çox sağ olun. Əziz tamaşaçılar, biz proqramımızdan sizin də hədiyyə əldə etməyiniz üçün fürsət yaratmışıq. Mən indi bir sual səsləndirəcəm və bu sual səsləndiyi andan İctimai Televiziyanın Facebook səhifəsində post olaraq yerləşdiriləcək. Siz bu posta daxil olub doğru bildiyiniz cavabı yazın və doğru cavablar arasında canlı yayımda biri təsadüfən seçiləcək və həmin şəxs bizdən hədiyyə qazanacaq. Hədiyyəmiz isə gördüyünüz bu qramofon və Oktay Kazıminin əsərlərini dinləmək üçün bu qramofon validir. Biz sualı səsləndiririk, əzizlərimiz, diqqətli olun. Oktay Kazemi bildiyimiz kimi bir sıra tamaşalar üçün də mahnı bəstələyib. Adında qılınc sözü olan əsərlərdən biri qılınc və qələmdir. Digər əsərin adı nədir? Növbəti, əziz tamaşaçılar, eşidəcəyimiz mahnı ilk ifaçısı yenə də Flora Kərimova olan mahnılardan biridir. Toy olsun, bayram olsun. Beləliklə, 1974-cü ildə əvəzsiz sənətkar Flora xanım bu mahnını Tofiq Əhmədov adına Estrada Simfonik Orkestri ilə ifa edib. Oktay Kazemi bəzən şeiri sevib ona musiqi bəstələyirdi. Bəzən isə musiqini şairlərə təqdim edirdi. Toy olsun, bayram olsunun musiqisi öncədən yaranıb. Daha sonra Oktay Kazemi şair Ramiz Heydərdən sözlərin mütləq toy bayram əhvallı olmasını istəyir. Maraqlıdır ki, söz onların görüşdüyü, söhbət etdiyi parkda yaranır. Bu da belə bir tarixçəsidir mahnının. Və əziz tamaşaçılarımız, biz də bu gözəl sözlərin ardından gəlin arzu eləyək ki, həmişə toy olsun, bayram olsun, həyat firavan olsun. Var olsun yaradan əllər sevinsin bəxtiyarlar qoy var olsun yaradan əllər sevinsin bəxtiyarlar Oy sevinsin elinin zahmetine
sadakat sal muhabbet. Koy bize yar olsun. Kahramanlık şenlere ve koşan o kaman kar olsun. Alem heyran olur. Bizim bu bir arzular. Aşık Samire. Teşekkür ederim. Samire Hanım buyurun eyleşin. Her bir kesin üreğinden gelen güzel arzular ve kelimeler bu mahnıda cem olup ve biz Samire Hanım'dan istiyoruz öğrenmeye göre necedir bu mahnını ifa eləmək ve bu mahnının ümumiyyətlə sizin için yeri ve rolu. Mövzu toya gelende təəssüflər olsun ki bu son dönemlerde əksər toy haqqında mahnılar biraz bizim Azərbaycan musiqisinə yaraşmayan tərzdədir. Axı toydur da, bu bizim milli adət ənənəmizdir. Bu mahnıda, bu sözlərdə bizim əsl Azərbaycan toyunun gözəlliyi vəsf olunur. Onun o sambalı, onun o tarixi əks olunur. Ona görə də mənim üçün böyük şərəfdir ki, Oktay müəllimin yaradıcılığında mənə də bir pay düşdü onun yaradıcılığından. Şərəfdir, gurur duyuram. Olun, və böyük şərəfdir ki, bugün Flora xanımın qarşısında onun ən gözəl ifasının qarşısında ifa etmək mənim üçün böyük şərəfdir. Çox sağ olun bunu mənə yaşatdığınız üçün. Mən düşünürəm ki, qızım müğənni ötürücüdür. İnsanlarla dinləyicilər arasında bir körpüyük biz müğənnilər, bizdən asılıdır. O ürəklə yazılan musiqi, Azərbaycan musiqisinin səviyyəsi olan bir musiqi, biz o mədəniyyəti dinləyiciyə çatdıra biləcəyikmi? Və nə xoş bizlərə ki, müğənnilərimiz var, cavanlar var, yaşadırlar. Bilirsiniz, mən burada baxırdım cavanlara və düşünürdüm ki, çox müğənnilər burada oxuyurdu. Yəni, tərbiyəli müğənnilərdir. Bu çox önəmlidir. Hər birimizdən, qızım, hər birimizin tərbiyəsindən gələcəyin tərbiyəsi asılıdır. Və sizlər bizdən nəsə götürəndə, artıq mənim 82 yaşım var, nəsə həyatda görmüşəm, nəsə... Allah can sağlığı versin sizə, sənətkar. Nəsə anlamışam, nəyəsə oxşatmaq istəmişəm. Yəni, hər dəfədə millətimi, dilimi, mədəniyyətimi düşünürdüm.
Allah sizə, cavanlara, mənim yaşımı nəsib eləsin. Və çox sağ olun. Çox sağ olun. Minnətdarıq sizə, Flora Kərimova, bizim yaşayan əfsanəmiz. Gülşən xanım, o dövrün televiziya proqramlarına yəqin apardı bugünkü mahnılar sizi. Bəlkə bu mahnını özünüz də elan eləmişsiniz ekrandan, efirdən, düzdür mü? Çox, çox olub. Canlı efirlər olub. Bayaq elə söhbət eləyirdik biz İmruzi xanımla. Canlı efirlər olub. Bəs necə Flora xanımı da təqdim eləmişəm. Bu mahnının ifaçısı İlhamə xanım da olub. Züleyxa Mirismayılova da bu mahnını oxuyub. Və o, onun üslubu Flora xanımın üslubuna çox özünü bənzədirdi. Yadınıza gəlir. Yəni, bu mahnı çox populyar bir mahnı idi. Və məni həm də gənclik illərimə, tələbəlik çağlarımı qaytardı. Bu mahnı biz zövqlə dinləyirdik və onu sevə-sevə zümzümə eləyirdik. Açıqın deyim, bu gün qulaq astım. Biz ona Aşıq Samirə deyirik. Həm aşıq mahnıların gözəl oxuyur, həm xalq mahnıların gözəl oxuyur, həm də bəstəkar mahnıların. Mənim ürəyimə yatdı bu ifa. Nə gözəl. Çox sağ olun. Gülşah xanımın sözlərindən belə çıxdı ki, Aşıq Samirəyə aşıq olmamaq mümkün deyil. Nə gözəl. Bizim sevgilərimiz Samirə ilə birlikdədir. Çinarə xanım, mən istəyirəm sizi eşidək. Məhz bu mahnı ilə bağlı, yaxud bugünkü ümumiyyətlə eşitdiyiniz mahnılarla bağlı babanızın ruhu dolaşırdı bugün buralarda. Mən istəyirəm son sözlərimi deyim, amma ilk qaytar eşqimlə başlamaq istəyirəm. Çünki düşünürəm, o onun karyerasının pik bəstələrindən biri olub və yeganə bəstədir ki, özü onun taleyini 3 dəfə dəyişib. İlk öncə daha saksafon, qərb elementləri olan bir bəstə yaradıb. Ondan sonra Flora xanım daha nəfəsli alətlərin, daha isyankar bir bəstə yaradıb. Flora xanım onu ifa edib daha isyankar, daha bir qadının isyan etdiyi bir tərzdə. Sonra isə bu hitləri onun çox yaxın dostu Yalçın Rzazadə xalq çağım alətləri üzərində həmin bəstəni ifa edib. Və mənim ondan bir söhbətim olmuşdu. Deyirdim ki, mən ona çox sual verirdim. İlk sualım oydu ki, niyə mənim adımı Çinarə qoymusan? İkinci sualım oydu ki, sən qaytar eşqimin hansı versiyasını xoşlayırsan özün bəstəkar kimi? O da deyirdi ki, sən hansını xoşlayırsansa mən də onu xoşlayıram. Və bu bəstə elə bir bəstədir ki, 3 dəfə taleyi dəyişsə belə bizim dövrümüzə gəlib və mən əminəm ki, bizim dövrümüzdən sonrakı dövrlərə də çatacaq. Və bu günləri onun bəstələrini yeni aranjmanda dinlədik. Ondan bir stat gətirmək istəyirəm. Bir jurnalist ondan sual verdi. Onun bir mahnısı var, Ayrılıq olmayardı. Məmməd Bağır Bağırzadə ifa edib onu. Yeni bir müğənni çıxmışdı. Onu bir estrada tərzində aranjman eləyib oxumuşdu. Jurnalist ona sual verdi ki, bəs Oktay müəllim, niyə görə sizə etiraz eləmirsiniz? Axı sizin mahnınızı tamamilə körlüyüblar. Dönüb qayıtdı ki, mən axı yazmışam, o oxunsun. Onun da ürəyi elə istəyir, qoy elə oxusun. Nə qədər nəcib, qəlbi böyük insan idi. Həqiqətən. Oktay Kazemi. Onun mahnıları yadigar qalıb bizə. Ondan bizə tək şey qalan bəstələridir. Və mən düşünürəm ki, o hər musiqisində sadəcə onun səsini eşidirəm ki, sizlərə yadigar mənim nəğmələrimdir. Çox təşəkkür eləyirəm sizə. Çox sağ olun. Çinarə Kazemi, Oktay Kazeminin nəvəsi bugün bizim verilişimizdə. Bax, yekun olaraq belə gözəl, maraqlı fikirlər səsləndirdi. Əziz tamaşaçılarımız, mahnı janrının ölməz bəstəkarı, ustad sənətkar Oktay Kazeminin bugün biri-birindən gözəl 9 mahnısını dinlədik və düşünürük ki, bu nəğmələr sizdə yeni hisslər, müsbət emosiyalar yaratdı, bu alqışlar da bu hisslərin təzahürüdür. Bütün qonaqlarımıza sonsuz təşəkkürümüzü bildiririk. Fikirlərinizlə möhtəşəm idiniz, iştirakınızla mükəmməl idiniz. Təşəkkür sizə və üzümü tamaşaçılara tutub deyirəm, yaşasın musiqi, hər zaman musiqi.